2020-ci ildə Türkiyənin Antaliya şəhərində qətllə yetirilən və kriminal aləmdə Lotu Qullu ləqəbi ilə tanınan Nadir Səlifovun qətlində şübhəli bilinən şəxslərə hökm oxunub təqsirləndirilənlərdən 29 yaşlı Xaqan Zeynalov və yaşıdı Əmir Həmidli Ömürlük, Əli Məvlamlı və Rəsul Həsənov isə hər biri 12 il 6 ay müddətinə azadlıqdan məhrum ediliblər. Həbs olunmayan 4 təqsirləndirilən şəxsə isə bəraət verilib. Hadisə ilə bağlı axtarışda olan və hələ də tutulmayan Cəfər Əlizadə, Namiq Caniyev və xanımın isə Məmmədovanın cinayət işinin icraatı ayrılıb. Cəmal Həsənov isə bir müddət əvvəl Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 19 il müddətinə azadlıqdan məhrum edilib. Xatırladaq ki, 2020-ci il avqustun 20-sində gecə saatlarında Boğazkent rayonunda yerləşən otelin restoranında Nazir Əzizovlunun adına olan şəxsiyyət vəsiqəsindən istifadə edən Lotuqulluya yaxın adamlardan Xaqan Zeynalov baş nahiyəsindən 2 güllə vurub. Səlifovun adamlarının cavab atəşi açması nəticəsində yaralanan Xaqan Zeynalov hoteldən çıxaraq onu gözləyən Əmir Həmidlinin idarə etdiyi kirayə avtomobillə qaçıb. Hadisə yerinə gələn həkim briqadasının ilkini müdaxiləsindən sonra xəstəxanaya aparılan Səlifov dünyasını dəyişib. Bakırköy prokurorluğunun göstərişi ilə İstanbul polis idarəsinin mütəşəkkil cinayətçiliklə mübarizə şöbəsi qrupları tərəfindən aparılan araşdırmada hadisənin kriminal aləmdə Lənkəranski ləqəbi ilə tanınan və 18 avqust 2016-cı ildə Beşiktaşda qətlə yetirilən Rövşən Caniyevin qətlinin qisasını almaq məqsədi ilə törədilməsi müəyyən edilib.